Gəncə və Kəlbəcərdə olan xüsusi qayğıya ehtiyac duyan 30 uşaq üçün xüsusi təlimlərə başlanılıb. Azərbaycan Prezidenti yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasının maliyyə dəstəyi ilə 3 ay davam edəcək layihə uşaqlara səyyari reabilitasiya xidmətlərinin təşkili və gücləndirilməsi məqsədini daşıyır. Uşaqlarla həftənin 3 günü 3 saat xüsusi proqramla fərdi qaydada məşğul olunacaq. Bu müddətdə uşaqlarda bilik və bacarıqların, vərdişlərin yaradılması, psixoloq, loqoped, uşaq inkişafı üzrə terapevt tərəfindən həyata keçiriləcək. Bu layihə çərçivəsində həmin uşaqların valideynlərinə deməli, psixoloji yardım göstərmək və təlimin keçirilməsidir. Deməli, bir təlim nəzərdə tutulur Kəlbəcər rayonundan olan yəni, valideynlər üçün, bir təlim də Gəncə mərkəzinə cəlb olunan uşaqların valideynləri üçün.